Təbriz İslamdan sonra vəhdəki divar çəkilir dövrəsinə. Yəni hoviyyətin bir növ hoviyyət İslamısı var Təbriz. Amma o zamandan ki Təbriz şəhər olur və bir dənə Cahan şəhərə təbdil olur. Bu İlxani dövrəsindən qalır ki, Təbrizin bazarı da o dövrədən yadigar qalmışdır. Demək 700 ildən çox xidməti var bu bazarın. Buna biz deyirik Təbrizin məktəbidir. Bazar Təbrizin məktəbi iqtisadısıdır. Təbrizdə müxtəlif məktəblər olur. Məktəbi elmi, məktəbi fərhəngi, məktəbi hunəri. Bu da Təbrizdə bazarın məktəbi iqtisadısıdır. Amma bazar Təbrizdə sirfən bir dənə məhəllə kəsb-və-karı ticarət olunmayıb heç vaxt. Bu bazar şəhrin şəkil tapmasında, şəhərdə müravidatın bir-biri ilə qurulmasında, şəhərdə insanlar nə cür bir-biri ilə alver eləmağında və nə cür bir-birini tapıb və bir-birinə geyinib qovuşmaqda Təbriz bazarının böyük nəqş olub və həmişə tarixdə Təbriz bazarı ünvanı bir həlqəyi vasitdir Təbrizin müxtəlif məhəllələrinin arasında. Yəni o zamanın nəqşələrinə biz baxanda görürük ki, bu Təbriz bazarının bir dənə karkərdə fəraməndəliyisi var. Əğləb təhəvvülatı siyasi, iqtisadi, ictimai, fərhəngidə Təbriz bazarı nəqş əvvəli var və bütün təhəvvülatda elə məkatibi hünərinin şəkil tapmasından ta məktəbi siyasiyə Təbrizin şəkil tapmasında Təbriz bazarı bu ünvanı qutb iqtisadi və demək olar hamiyə maliyyə bu cərəyanlar həmişə nəqş olunur. Biz Təbrizin indiki bazarına biz baxanda indiki bazarı yadgarı dövrəni Qacardır Təbrizdə. Necə ki, məruf o zəlzələdən sonra Təbrizdə 1193 qəməridə Təbriz demək ki, kullən aradan getdi. Amma bu əsasdakı Təbrizdə bir böyük ruh var. Bu böyük ruh bahis oldu ki, Təbriz əlarəğmə bu xəsarətlər, əlarəğmə bu müşkülat, bu çətinliklər gəldi qabağına. Bu bahis oldu Təbriz təzaşdan xərabələrin içindən olduğunuz kimi qalxsın ayağa. İndiki bu Təbriz bazarı var. Yadigarı bəd az o dövrani zəlzələdir ki, rəhmətli Abbas Mirzə Naibus Səltənə Fətəli Şahı Qacar onların əmri ilə, onların hidayəti ilə və onların yol göstərməsi ilə Təbriz bazarı Qazaşdan cürləndi. Mühümtərin nüştəç Təbriz bazarında var. Bu ki, Təbriz bazarının həyətləri, dalanları, timsələri və ayrı bir zatlar heç vaxt dövlət əli ilə cürlənməyib və burada əvvəldən bəxş xüsusi eləyə bilib böyük nəqş öhdəsindən alsın.